Bir qrup alim ölümdən sonraki həyatla bağlı cəsarətli fərziyyə irəli sürüb. Onlar deyirlər ki, insan həyatı fiziki ölümün başlaması ilə bitmir. Əksinə, onların fikrincə, ölüm müasir elmin hələ əl çatan üsullarla qeyd və ya ölçmək iqtidarında olmadığı, mövcudluğun əsaslı yeni formasına keçid anı ola bilər. Tədqiqatçılar qeyd edirlər ki, insanın şəxsiyyəti fiziki ölümdən sonra müasir alətlər tərəfindən aşkar edilməyən maddənin başqa ölçüsündə və ya vəziyyətində qala bilər. Bu ideyanın maddi bədəndən azad olan və mənəvi ölçüdə mövcudluğunu davam etdirən ruhun ölməzliyi ilə bağlı dini anlayışlarla müəyyən paralellər var. Bu fərziyyə bir sıra müşahidələrə, o cümlədən ölümə yaxın təcrübələrə dair hesabatlara əsaslanır. Burada ölümə yaxın təcrübə keçirmiş insanlar oxşar hissləri bildirirlər. Tuneldən keçərkən parlaq işıqla qarşılaşmaq, ölən qohumları ilə ünsiyyətdə olmaq və ya öz həyatlarında baş verən hadisələri nəzərdən keçirmək. Digər tədqiqatçılar bu hadisələrin ölmə üzrə olan beyindəki biokimyəvi proseslərlə izah oluna biləcəyinə inanırlar. Hazırda nə ruhun varlığına, nə də onun reinkarnasiyasının mümkünlüyünə dair təqzib edilməz elmi dəlil var. Tədqiqatçılar təklif edirlər ki, əgər onların fərziyyəsi təsdiqlənərsə, bu, insanın həyat, ölüm və öz təbiətimiz haqqında təsəvvürlərinin əsaslı şəkildə yenidən nəzərdən keçirilməsinə gətirib çıxara bilər.